qadınlar çox zülüm çəkir. Bizdə doğum evidir, yəni təcili yardımdır. Bu çox böyük problemdir. Tək bizim qəsəbəyə yox, ətraf bütün kəndləri də nəzərə alanda. Yəni bu olsa daha yaxşı olar. Vaxtilə burada yəni ümumiyyətlə həkimlər də olubdur. Can həkimi, nə bilim, qadın həkimi, başqa həkimlərin də olmasını bu qəsəbə sakinləri arzu edər. Şəkidən 38 kilometr aralıqda yerləşən Turan qəsəbəsində sakinlər peşəkar həkimlərin azlığından giləylənirlər. Həkimə müraciət etmək üçün adətən şəhərə gedən sakinlər ginekoloqların olmamasının çıxılmaz vəziyyət yaratdığını deyirlər. Xüsusilə də ani doğuşlar zamanı. Gec olur, amma öz içərimizdə olsa, bilərik ki, harasa bu xəstəmizi çatdıra bilərik. O, məndə əlbəttə ki, gec olur. Ancaq bizə güclü həkimlər də lazımdır, ginekoloq lazımdır. Məsələdən aidiyyatı qurumlar da xəbərdardır. Respublika Perinatal Mərkəzindən rayon xəstəxanalarının ayda 1-2 dəfə ucqar kəndlərə həkim briqadaları göndərdiyi bildirildi. Təsdiq olmuş qrafik uyğun olaraq ayda bir dəfə, ayda iki dəfə kəndə gedərək orada dövrü müayinəni keçirdirlər. Yəni, heç də hamilə qadının kənddən durub bura gəlməsi vacib deyil. Həkimlər və akuşerkalar kəndlərə gedib bu hamilələrin sağlamlığına nəzarət edirlər. Görülən tədbirlərə baxmayaraq, ucqar kəndlərdə evdə doğum hallarına rast gəlinir ki, bu da ana və uşağın sağlamlığı üçün təhlükəli hesab olunur. Perinatal mərkəzdən də bu cür halların olduğunu təsdiqləyirlər. Bu elə bir problemdir ki, çox vaxtda əhalinin bilməzliyindən və yaxud şəraitdən və yaxud ucqar kənddə olub, məsələn, qış aylarında yollar buz bağlayanda onların gəlib, yəni müəssisəyə çatması bir qədər problematik olur. Ona görə də bəli, evdə doğuşlar var, amma bunların sayı çox aşağı bir səviyyədədir. Perinatal mərkəz ana olmağa hazırlaşan qadınlara xəbərdarlıq edir. Ana və uşağın sağlamlığı üçün hamiləlik dövrü mütəmadi həkim nəzarətində olmalıdır. Belə olarsa, bir çox hallarda ani doğuşlar əvvəlcədən proqnozlaşdırıla və evdə doğuşun qarşısı alına bilər. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Cavad Mustafazadə, Şəki.